Əmək və əhalinin sosial müdafiəsini hazırlayıb. MTV Azərbaycan təqdim edir. İnsanı yaradanda tək yaratdı. Qəlbinə sevgi, ruhuna əbədiyyət verdi. Ona həm də yar yoldaşı göndərdi. Darıxmasın deyə, həm də bir yerdə güclü olsunlar deyə. O zamandan bəri insanlar bərabərcə güclü, sevgi dolu bir həyat yaşadılar. Elə biz də bərabərcə bir yola çıxdıq. Yolumuz açıq olsun. Xoş gördük, əziz dostlar. Biz yenidən sizin huzurunuzdayıq. Bərabərlik verilişinin bugünkü qonaqları da çox maraqlı insanlardır. Mən əminəm ki, onların haqqında hazırladığımız həyat hekayələri, hər birinizə öyrünək ola biləcək həyat hekayələri və Azərbaycan musiqisinin 5 incisi bu 1 saat ərzində sizi darıxmağa qoymayacaq. Duet ortaqlarımız var, fəxri qonağımız var, amma onları studiyaya dəvət eləməmişdən əvvəl həqiqətən zəhməti, əməyi böyük olan sevimli musiqiçilərimizi sizə təqdim edəyim. Beləliklə, instrumental ansamblin rəhbəri Mahir İbrahimov, tarda Akşin Taryeloğlu, zərb alətlərində Eyvaz Həşimov, gitarada Hafiz Baxışlı, bas gitarada Salih Məmmədov, piyanoda Elnur Hüseynov, nəfəs alətlərində Aydın Yahyayev. Xoş gəlmişsiniz bir daha və təbii ki, bizim musiqi rəhbərimiz Azərbaycan Respublikasının əməkdar artisti Docent Vüqar Cəmalzadəm. Bax, əziz tamaşaçılar, indi qonaqlarımızı, bugünkü verilişimizin qəhrəmanlarınızı sizə təqdim edə bilərəm. Beləliklə, Azərbaycan Respublikasının xalq artisti Gülyaz xanım Məmmədova və onun duet ortağı Mehman Çingizoğlu qarşılayaq. Xoş gəlmişsiniz Gülyaz xanım. Xoş gəlmişsiniz Mehman. Çox sağ olun. Siz bura gəlməmişdən, yəni bu səhnəyə gəlməmişdən qabaq artıq bərabərliyiniz davam eləyirdi. Yəni bir yerdə məşqlər eləyirdiniz, ünsiyyətdə olurdunuz. Necə gedirdi bu bərabərlik? Çox gözəl, təbii ki. Gözəl ansamblımızla, yəni başda Rüqan müəllim, Mahir müəllim, bütün kollektiv olmaqla gözəl bir məşqlərimiz gedirdi. Mehman o qədər istedadlı sözünü aldıq. Mehman, sən nə demək istəyirsən, buyur. Necə gedirdi bərabərlik? Çox gözəl gedirdi. Mən də təşəkkürümü bildirirəm Rüqan müəllimə, Mahir müəllimə, Gülyaz xanıma, dəyərli xalq artistimiz Gülyaz xanıma təşəkkür edirəm. Əziz tamaşaçılar, qəhrəmanlarımızı daha yaxşı tanıyasız deyə əməkdaşlarımız onların həyat hekayələri haqqında qısa maraqlı bir sujetlər hazırlayırlar. Gəlin əvvəlcə Gülyaz xanımın həyat hekayəsini bir yerdə izləyək, sonra isə studiyada söhbətimizi davam elətdirərik. Bu həyata tutub durmuruq ki, həyat biz böyüdüncə, böyüklərimiz də böyüyürlər. İstər ustadını itirəndə insan çox, elə bilirsən, öz atandır, öz ailəndir, itki pis şeydir. Biz onu hər zaman səhnədən mülayim, nikbin görməyə alışmışıq. Amma sirdə deyil ki, məşhurlarımızın müəmmalı tərəfləri sevənlərinə daha çox maraqlı gəlib. Gülyaz xanım tanıdığımız ən optimist insanlardandır. İti addımlarla sənətin zirvəsinə yüksələn sevimli sənətkarımız sənət yolunda qısqançlıqlar, xəyanətlərlə də çox üzləşib. Qısqançlıqlar həmişə olub sənətdə. İrəli getməyin təbii ki, bunlar hamısı
qısqanclıqlarla üzbəüz gəlmək nəticələri yaradır. Ən bahalı toylarımızdan imtina eləmişik ki, biz müəyyən bir tədbirdə çıxışımız var. Bir saat qalmış, bir gün qalmış zəng eliblər ki, siz artıq çıxış eləməyəcəksiniz, bu konsertdən çıxarılmışsınız. Ya Rəbbim gəzidən İnsan var ki, dost kimi gələr sənə elə bir xəyanət eləyər ki, sənin elə bir sirrini gedər başqasına paylaşar ki, əlbəttə o bağışlanmaz bir səhvdir. Elə bəzi qırıldığı nöqtələrdən dolayısı Gülyaz xanım şəxsi həyatı haqqında susmağı daha üstün bilir. Mən gizli həyatım deyim də, öz iç həyatımdır. İstəməmişəm, sevməmişəm. Danışmağı sevməmişəm. Şəxsi həyatını biləndə sanki tamaşaçının yadında o tərəfin qalır. Sənin qalır inkişafın, yaradıcılığın bir tərəfdə. Ancaq sənin qeybətin eləyirlər. Qəlbimin parasısan, dərdimin çanasısan, gözümün qanasısan, ey yar. Deyir özümə hər zaman gənc hiss edirəm. Yuxularım da ki, məni heç vaxt yanıltmır. Mən inanıram yuxularıma. Mənim çox 90%-im, 95%-im ki, yuxularım mənə günümü, həyatımı mənə deyir. Bəlkə gülünüz gələcək tamaşaçıya, bəlkə gülərlər ki, bu ağlına gələn danışır. Xeyr, mən yuxumda nə görürəmsə, əyan olur. Bu yaşımda mən özümü gənc hesab edirəm. Gənc qız olanda, bu yaşımda xanımlar elə bilirdim, çox yaşlıdırlar, çox qocadırlar. Amma sən demə, mənim gəncliyim indidir. Ürəyin nədir, o da üzünə çıxacaq. Gülyaz xanımı ən çox sevdirən də elə bu xüsusiyyətləridir. Həm həssasam, həm kövrəyəm, həm komikəm, həm hədsiz deyən gülənəm, hədsiz münasibət quranam, tez dil tapanam, qarşımdakının da sevinməsini istəyən bir insanam və ürəyimi, canımı verən insanam. Xanım xatınlığı ilə statusunu hər zaman qoruyub saxlamağı bacaran Gülyaz Məmmədovanı daha da yaxından tanımaq imkanımız oldu. Düz deyir əslində, keyfiyyətli insan olmağı bacarmaq daha çətin öhdəlik imiş. Sujetə baxdıq, Gülyaz xanım. Hər kəsin həyatında müəyyən çətinliklər, problemlər, qısqanclıqlar olur. Təbii ki, sizin istər şəxsi həyatınızda, istəyir bu sənət həyatında da olub bu cür hadisələr. Yaxşı, biz bu çətinliklər sizə nələr öyrətdi? Təbii ki, bu çətinliklər bizə hər şey. Sınmalar, əyilmələr, uğurlar, uğursuzluqlar, hər şeyi biz gördük sənətdə. Gözəl anlar çox yaşadıq. Tədbirlər, konsertlər, məşqlər, işgüzarlıq işlərimiz də hamısı. Bunlar insana həyatda hər şey öyrədir. Möhkəm olmaq öyrədir. Möhkəm olmaq, bəli, dayanmağı, sınmamağı. Mübariz olmaq öyrədir. Bu tək mənə aid deyil. Bu, yəni bizim, baxın, burada hər bir gözəl sənətkar, ayrı-ayrı, hərəsi bir gözəl sənəti, gözəl sənətkarlığı və hamımızın həyatında yaşadığımız bir həyat dərsidir ki, bunlarımız yaşayırıq. Və dərs alırıq bundan, amma gözəl dərs alırıq da. Tamamilə doğrudur, gözəl dərs alırıq. Və mən həmişə deyirəm ki, istənilən çətinliklə rastlaşanda gərək yıxılmayasan, ayaq üstə dayanmağı öyrənəsən. Çünki yıxılan ağaca balta çox dəyər, daim irəli attırmamaq lazımdır. Əziz dostlar, əziz tamaşaçılar, bilirsiniz ki, hər verilişimizdə fəxri qonağımız da olur. Bugünkü verilişimizin də qonağı var və mən böyük məmnuniyyətlə onu bura səhnəyə dəvət eləmək istəyirəm. Beləliklə, bugünkü verilişimizin qonağı Azərbaycan bəstəkarı, Milli Konservatoriyanın dosenti, Azərbaycan Respublikasının əməkdar incəsənət xadimi Vaqif müəllim Gərəyzadədir. Qarşılayaq! Siz Vaqif müəllim. Hoş günüz olsun. Necəsiz? Şükür Allah. Səhhətinizdə eşitdiyimə görə bir balaca problem var idi. Amma buna baxmayaraq dəvətimizi qəbul elədiniz. Bugün verilişimizə gəldiniz. İndi necəsiz? Həmişə yaxşı olun. Verilişimiz haqqında artıq məlumatınız var.
Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və MTV Azərbaycanın bərabər hazırladığı bir proyektdir. Məqsədimiz bütün insanların bərabər olmasıdır. Bərabər olmasını tamaşaçılara göstərməkdir. Heç bir fiziki məhdudiyyətə baxmadan. Və hər verilişimizdə iki qəhrəmanımız olur. Qəhrəmanlarımızı artıq gördünüz. Eşq olsun. Romanı bura açmışam, dinləmişəm. Olduqca istedadlı bir insandır. Və mənə gəlir ki, bu veriliş imkan verəcək ki, mehman məşhurlarsın. Tək olsun, tək olsun. Biz buna sevinirik. Biraz xanım da kollegadır, əslində fəxri qonaq oldu, mən deyirəm. Eşq olsun. Elə, mehmanlar... Sənətində, özündə, gözəl bir xanəmdə, peşəkar və xalq tərəfindən sevilən, istənilən bir insandır. Teşəkkür edirəm, siz canınızsız, sənətkarımızsız, həqiqətən. Çox-çox. Gül yanaqla mən də sizə böyük bir hörmətimiz. Çox sağ olun. Çox sağ olun. Mehmandan söhbət düşmüşkən, gəlin elə mehmanın da həyat hekayəsini bir yerdə izləyək, sonra isə söhbətimizi davam elətdirərik. Günlərin bir günü yatdım. Durdum gəzməkdə, o gəzməyən bu gəzməyə. Həyat onu yeriməklə anidən sınağa çəksə də, o üz mətinliyini itirmədi. Gülər üz, nikbin şəkildə həyatının qalan yarısına davam etməyi də bacardı. Şükür etməyi heç bir vəclə unutmayan qəhrəmanımız 20 ildir ki, bu əziyyətə qatlaşmalı olub. Çətin olub, əlbəttə ki, gəzməmək asan iş deyil. Allah hər bir adama çəkə bildiyi qədər yük verir. Öncə iştirakçımızı bir qədər yaxından tanıyaq. Talıbov Mehman Çingizoğlu 1984-cü ildə Bakı şəhərində anadan olub. 3 saylı orta məktəbi bitirəndən sonra 21 saylı Rastropoviç adına musiqi məktəbinə daxil olur. Müslüm Maqamayev adına keçirilən musiqi festivalın Qran-Pri mükafatçısı. Həmçinin Ümumrespublika 4-cü və 5-ci baxış müsabiqələrinin laureatçısıdır. 4 nəfərdən ibarət ailənin son 5-i idi. Həyata ruhum heç vaxt itməyib, itməyəcək də, dünya gözəldir. Heç vaxt narahatçılıq çəkmirəm ki, əl arabasındayam, fiziki məhdudiyyətim var. Yəni, bu şeydən sıxılmıram mən. Güclü insanam, yəni bu arabada olmağa da qalib gəldim. Özünü güçsüz insanlara nümunə hesab edən Mehman, naşükür insanlardan da giləylidir. Əlin ayağın üstündədirsə, şuurun üstündədirsə, hər bir əzan üstündədirsə, nədən narahatçılıq edirsən ki, Allah səni gözəl yaradır. Mən bu vəziyyətdə narahatçılıq eləmirəmsə, mən elə gəlir ki, heç kimi narahatçılıq eləməyə haqqı yoxdur. Arzuları, prinsipləri də var qəhrəmanımızın. Hələ evlənmək arzusu ilə danışdığı sevdiyi şəxsdə, ifa etdiyi mahnılar isə öz ünvanına çatır. Ən böyük arzularımdan biri odur ki, əməkdar artist alım. Əvvəllər həsr eləmirdim, indi həsr elədiyim insanlar ona həsr eləyirdim. Əsas odur ki, biz birbirimizi başa düşürük. Qismət olsa əgər evlənəcək. Ürəyimdə xatirələr oyandı, ötən günlər göz önümdə dayandı. Bir olardı söhbətimiz, sözümüz, bir gülərdi ürəyimiz, gözümüz. Mehmanın qonaqpərvər ailəsinə də getdiyi hətta, danışdıqca göz yaşlarını çətinliklə boğa bilən ana, övladı haqqında olduqca qürurlandı. Əziz anam, şirin sözlü anam. Çalışqan, zəhmətkeş, çox istedad malik olan övladdır, həqiqətən. O gecə gündüz çalışır, əsasən də bu sənətli ilə çox çalışır. Mehmanın böyük qardaşı onu bu durumda olsa belə arxa dayağı hesab edir. Qardaşım gözəl insan, gözəl qardaş, arxam dayağım, hər tərəfli, hər şeyimdir mən. Ən böyük zirvələrdə görmək istərdiyi mehmanı, böyük ürəyi ilə daxilinə layiq böyük səhnələri fəth etməsini arzu edək. Bir dostum demişkən, arzular gec-tez reallaşır. Onlardan müğayət olmaq mütləqdir bəzən. Mən səni yararam, araram. Əziz tamaşaçılar, sujeti bərabər izlədik. Mehman, sənin əzminə, iradənə, optimistliyinə heyran oldum mən. Bax, hardan alırsan bu gücü? Əvvəla salamlayıram sizi. Dəyərli sənətkarımız Vaqif mənimə salamlayıram. Dəyərli sənətkarımız Gülyas xanımə salamlayıram. Ən böyük gücü Allahdan alıram, sonra da valideynlərimdən. Arzuların da var,
Ən böyük arzularından biri də odur ki, fəxri ad alasan. Mən əminəm ki, bu arzun da həyata keçəcək inşallah. İnşallah, inşallah. Biz söhbətimizi davam elətdirəcəyik, amma artıq keçid alaq musiqilərimizə, mahnılarımıza. İlk mahnımız xalq mahnısı Gül Açdı olacaq. Əziz tamaşaçılar, əməkdaşlarımız sujet hazırlayıblar. Yəni, məşq prosesindən ən gözəl məqamları sizin üçün hazırlayıb təqdim eləyəcəklər. Əvvəlcə o sujeti izləyək, sonra isə bax burada canlı duetə qulaq asaq. Gül Açdı ən yadda qalan xalq mahnılarındandır. Xan Şuşinski, Qədir Rüstəmov, Səxavət Məmmədov mahnının dəyərini illərlə qorumağı bacarıb. Son illərdə isə Sevda Ələkbərzadə, Tünzəli Ağayva, Teyyub Aslanov, Akşın Taryeroğlu xalq mahnısını fərqli aranjmanda yadda qalan edib. Layihənin iştirakçıları deyir ki, onların mahnıya yanaşma tərzi də fərqli olub. İstədik o da bir abu hava dəyişənliyi olsun, biraz ritm, caz, musiqisi, belə müasir elementlər var və burada da ansamblın gözəl improvizələri var, fantastika, belə bir şey deyim, kompozisiya kimi belə. Gözəl, hərəsinin öz fikri var, hərəsinin gözəl ifa tərzi, gözəl təqdimatı. Başqa çalarlarda oldu, biraz caz stilli, biraz maraqlı, tam bir fərqli bir şey. Biz də növbəti baharın gəlişini səbirsizliklə gözləyirik. Amma öncə mahnını böyük səhnədə eşidək. Dağda mara gezer. Ay bu dağda mara gezer. Tellerim dağa gezer. Tellerim dağa gezer. Ben yaram eylemişim. Yar neyle işe yar Yar benden kemer oldu
benden kenar oldu. Yar benden kenar oldu. Yar benden. Gülüm naz ile naz ile bakma. Yarım naz ile naz ile bakma. Beni yandırıp yakma. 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 Güzel, çok maraqlı bir duet idi. Çok sağ olun. Gülyaz Hanım, ifadan başka hem de jestler, mimikalar bir-birini tamamlayırdı. Bu repertuarımız olan xalq mahnısını, Gülyaz Hanım, təbii ki, ansamblımızın məsləhəti ilə əmələ gəldi. Çox da bizə zövq verdi. Həm mehman, mehman seçimləri də var təbii ki. Hə, mən elə onu soruşmaq istəyirdim ki. Çox maraqlı gəldi bizə. Bilirsiniz, industrial bir şey oldu da. Yəni, həm həqi muğamla, caz, estrada qarışılmağı, belə bir-birinə bir-birimizə ünsiyyət qurmağımız və təşəkkür edirəm bütün kollektivimizə. Sizin sayənizdə belə gözəlliklər. Mən də bir mizahım verim. Sizin sözlüdürlər. Əvvəla orkestri salamlayıram. Məhəbbət salamlayıram ki, hamımızı da sən başda olmalı. Bu uşaqları mən uşaqlıqdan tanıyam, maşallah. Deməyim odur ki, cadrov biz dediniz, müasir qalırlar. Müasir daha doğrusu da müşahidlə və ortada hətta indi mən üzvü tüb musiqisələ deyirəm, xüsusilə bu musiqisələrlə məşğul olan caz musiqisələr, swing, çətin bir ritim, razı olsun məndə. Mehman məharət var, ondan çıxdı. İkinci mahnımız Nə gəlməz oldun olacaq, sözləri Əli Kəriminin, musiqisi Oqtay Kəziminin. Əziz tamaşaçılar, gəlin əvvəlcə əməkdaşımız Lamiyənin bu mahnının məşqi prosesindən hazırladığı sujeti izləyək, sonra isə studiyada canlı ifanı bir yerdə dinləyək. Kədərli notlar üzərində qurulan Nə gəlməz oldun həzinliyi ilə sevilib. Ölməz əsərin müəllifləri Oqtay Kazımi və Əli Kərimidir. Qəm-qüssəni özündə cilalayan bəstəni dəyərli sənətkarlar Aybəniz Haşımova, Nəzakət Teymurova unudulmağa qoymayıb. Müxtəlif illərdə isə Arzu Əliyeva, Kamilə Nəbiyeva da özlərinə məxsus şəkildə ifa edib. Nə gəlməz oldun Gülyaz Məmmədova və Mehman Çingizoğlunun ifasında bir ayrı gözəl alındı desək, yanılmarıq. Bu mahnında da biraz həzinlik var, kövrəklik var, qəmlilik var. Hər mahnında o var obraz, amma bu mahnında daha çox gördüm obrazı. Bu mahnında daha çox aktyorluq, aktrisalıq qabiliyyəti tələb olundu burada. Çox dəyərli bir əsərdir, çox xoşladığım bir əsərdir. Sanki o əsəri oxuyanda bir başqa bir dünyada oluram. Biz isə tamaşaçılarımıza nə gəlməz olduğunu demirik. Mahnının tam hazır formasına işidək.
çetin arayan saldı da dere sönen şarılda batan ses oldu kayıt benim gülüm xüsusi aktyorluq qabiliyyəti var. Mən bildiyim qədər Gülyana xanım İncəsənət Universitetinin aktyorluq fakültəsini bitirib. Və siz də Gülyaz xanım, yoxsa? Yox, mən muğam şöbəsini bitirmişəm, amma
Biz operada bilirsiniz ki Leyli ve Mezun'un tamaşası, arşınlarla ifadeleri. Yani rejissorumuz var, öyledir sağ olsun Hafız Müellim. Hafız Müellim yani, hakikaten. Bir yerde okumuşuz Hafız Müellim'le. Aa, ne bir şey de belirleniyor var mı? Buyur canım. Buyur. Deməli, çok nadir bir şey. Deməli, ifaçılar, yani musikçiler bilir, söhbət nədən gelir, daha iyi açacağım. Deməli, hər insanın yani ifaçını, səsli mikrofona düşmür ha. Burada maraqlı bir şey var, ne bileyim, bu bir kismətləndir. Mehmanda çok güzel alır. Yani hem timbre de, hem diapazon da mikrofona düşür. Mikrofona güzel düşür. Çok sağ ol. Bu mahnını eşidən kimi birinci ağlımıza Flora xanım Kərimova gəlir. İlk dəfə səhv eləmirəmsə, Vakmərim, siz daha dəqiq bilərsiniz. 1980-ci ildə bəli. Flora xanım Əliyevanın rəhbərliyi etdiyi Dan Ulduzu. Mətlə keçmişə apardım. Bəli. Bugün də çox gözəl ifa olundu. Mən də ilk dəfə bu mahnını nəstinləmişəm mehmanı. İlk dəfə bu mahnı ilə tanımışam. Keçid alaq üçüncü, növbəti üçüncü mahnımıza. Bir xumar baxışla, sözləri Fikrət Qocanın, musiqisi Ramiz Mirişlinindir. Əvvəlcə əməkdaşlarımızın məşq prosesindən hazırladığı sujeti izləyək, sonra isə əlbəttə ki, studiyada canlı duetə baxaq. Dillər əzbəri olan bir xumar baxışla mahnısının sözləri Fikrət Qoca, musiqisi isə Ramiz Mirişliyə məxsusdur. Mahnını daha öncələr Hüseynağa Hadıyev, Şövkət Ələkbərova, İlhamə Quliyeva ifa edərək ölməzliyini saxlayıb. Bir xumar baxışla, adət baxışla. Daha sonralar Abbas Bağırovla Almaz Orucova, Elnarə Abdullayeva ilə Fərqanə Qasımova, həmçinin Elton Hüseynəliyev, Arzu Əliyeva, Şeron qrupu da bu mahnını repertuarına daxil edib. Bərabər iklahiyyəsinin bu dəfəki qəhrəmanlarından olan Gülyaz Məmmədova öncə verilişin əhəmiyyətindən danışdı. Birinci dəfədir belə layihə ilə tanış oldum. Həm baxdım, izlədim, löv verdim mənə, həm də iştirak eləməyimə çox şadam. Bəs görəsən məşq prosesi ifaçılarımızın ürəyincə oldu mu? Mehman artıq mahnıya hazırdır. Maşallah hamısına. Elə gözəl ürəyində qoyur ki, elə bir sanki konsertdədir, səhnədədir. Desən bir xumar baxışla, saadət baxışla. Yəni onun baxışında bir saadət var. Çiçəklər Keçid alaq böyük səhnəyə. Çiçəklər açmasa Gələrsən yaz gələ Çiçəklər açmasa Gələrsən yaz gələ İfinə tutulsa Gülərsən gölə Gözəmlə qışqırsa Ulduzlar Sükürme, bir kumar bakışla, saadet bağışla, bir kumar bakışla, saadet bağışla. Çaylar daşdı, mərmər qoşdu sənə Yenə gəldinsən, baxıb gülsən Bahar gəldi, günlər açdı
taştı, nəğmə qoşdu. Çaylar daşdı, nəğmə qoşdu sənə. Çiçəklər açmasa gələrsən yaz gələr. Çiçəklər açmasa gələrsən yaz gələr. Kənara baxırsan gözündə od yanır. Kənara baxırsan gözündə od yanır. Üzümə baxırsan yüreğim kanar. Bu anı başıma dolanır, dolanır. Bir kumar bakışla ya, saadet bağışla. Bir kumar bakışla ya, saadet bağışla. Kumar bakışla ya, saadet bağışla. Bir kumar bakışla ya, saadet bağışla. Saadet bağışla. Müziqçilər, sizə də təşəkkürümü bildirirəm. Çox sağ olun. Eşk olsun. Vaqif müəllim, bir çox sevilən musiqi qruplarının yaradıcısısınız. Şeron qrupu, W Trio, Ayparan, Şərqin dostu. Baxın, necə bilirsiniz? Bu cür, yəni belə deyək də, məhdudiyyəti olan gənc istedadlarla da bir qrup yaratmaq olar, yoxsa yox? Niyə də yox? Mən işləmişəm olaraq. Murad Sadı, Fərqan deyir. Bayağı düzdür. Əlbəttə işləmiyorlar. Və maraqlı olar bu iş. Və bilgə işləsələr, baxın hansı qrupu seçirdiniz sizdə, trio, kvartet formasında. Həm musiqiçilər də olsun. Çox maraqlı olar. Və hətta bu mahnıla bağlı edin istəyirəm. Buyurun. Mərs mahnıladı və Ramiz Mirişkin, Məlifli, buradan Kalife Sənabkar, gənc yaşlarından tövbələrin mənimlə, dürsətdə olmuşam onlar və indi də şovundan dostam, öyə deyək, mahnı xatırlattı bana və Mehman çox gözəl bir numizmatikada, çox gözəl ifa. Xüsusilə, ben bu mahnı yani, ən xoşuma gələn ifa oldu. Bu sənə də yaxşı bir şey, ama xüsusilə, mənə. Çox sağ ol. Həqiqətən elədir, ürəyini qoyur. Bax, mən elə buradan əyləşib, yenə də deyirəm, ifasından daha çox onun musiqini duymağına baxıram, heyranlıqla baxıram, izləyirəm. Keçi dalaq dördüncü mahnımıza. Dördüncü mahnı sözləri Rəfiq Zəkanın, musiqisi Ramiz Mirişliyə aid olan Səadət mahnısıdır. Hər zaman olduğu kimi yenə də məşq prosesindən hazırlanan sujeti izləyək, sonra isə canlı duetə qulaq asaq. Müzik
Bəstəkar Ramiz Mirişli yaradıcılığının şah əsərlərindən olan Səadət mahnısının sözləri Rafiq Zəkaya aiddir. Bəstə Elmira Rəhimova ilə Yaşar Səfərovun ifasında daha da yadda qalıb. Mənimdir gözəlim əhabət, Səadət, Səadət, İllər sonra Gülüstan Əliyeva və Zakir Əliyev, Səməd Səmədov və Sevda Əli qızı, həmçinin Abbas Bağrov və Almaz Orucova mahnıya yeni nəfəs qatıb. Keçək bu mahnının öz qəhrəmanlarımızın ifasındakı məşq prosesinə. Beş mahnıdır. Beş mahnının dördünü mehmanın ixtiyarına verdi, seçimi öz üzərincə elədi. Gözəl də səsi var, gözəl ürəyi var, gözəl xırdalıqları var, şipşirin səsi var. Çox xoş oldu mənə həqiqətən də bu layihə. Əvvəla təşəkkürümü bildirirəm hər birinizə. Quranlara, yaradanlara təşəkkürümü bildirirəm. Bu məşq prosesi üzə çıxdı ki, daha yaxşı alınır bizdə deyil. Çətin məqamlar olmadı, səsimiz də tutuşur. Mahnılar da güzel mahnı. Mahnını sevmeyen yoktur. Elə Səadət sözündə də hər şey var, hər məna var. İçimdə yaxşı bir gözəl hisslər yarandı ki, nə yaxşı mən mehmanla duet oxudum. İndi isə tam hazır olan mahnını geniş auditoriyaya ötürürük. Her gece her sabah gözlərəm səni. Mavi üfüq kimi önündə Her gece her sabah gözlerim seni Mavi üfük kimi önündeyim ben İzler güneş dolu gözlerim seni Her yerde her zaman seninleyim ben İzler güneş dolu gözlerim seni Her yerde her zaman seninleyim ben Sade sade gözlerim seni Dini arzular Adıma nəğmələr yazılar Sənindir gözəllik sadət Sadət, sadət, sadət Ulduzların sözü söhbəti sənsən Göylərə nur çinən ayna sadət Ulduzların sözü söhbəti sənsən Göylərə nur çilər ayna səadət Gönçələrin eşqi ülfəti sənsən Körpələrə çalın ayna səadət Gönçələrin eşqi ülfəti sənsən Körpələrə çalın ayna səadət Səadət, səadət gözlərəm sən Dini arzular Adıma nəğmələr yazılar Mənimdir gözəllik sadə Sadə, sadə, sadə Axtarıram səni mən bu dünyada Min dəfə keçmişəm mən Qarıram səni mən bu dünyada Min dəfə keçmisən mənim yanımdan Sən adlı olmasan mən səfiyada Görməmişsən məni həyəcanımdan Sən adlı olmasan mən səfiyada Görməmişsən
yazdılar, adıma nermeler yazdılar. Benim bir güzellik saadet, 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 saadet. Gönüller besledi arzular, adıma nermeler yazdılar. Benim bir güzellik saadet, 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 saadet. Ben diyerdim ki Mehmet yavaş yavaş veriliş oydu ana açılışı ve başa düştüm ki Mehmet hem de improvizasiya meyilli bir insandır. Ki verdiysen sonra ha. Ben de başlayayım improvizasiya. Özden məxsus ifa elədi. Biraz kamdan daha sağ. Bir de mənə xatırlatdı. Bu mahnı keçmişdə Elmira Rəhim ona. Əgər səhvləmir, Yaşar Səfər ona. Bəli, bəli. Çok güzel. Bəli. Ve hamı da, özür istedim, hamı da istedim hemen Elmira Hanım kimi, Yaşar Bey'im kimi ifa eylesin. Çünkü bu o kadar sevilen bir eserdi ki, məşq zamanı da müəyyən məsləhətlər verildi Mahir Məlim ve Vüqar Məlim de həmçinin de. Özünün məxsus boğazlar deyildi. Özü kim okuyor, mehman kim okuyor. Öz boğazlar. Mesela ifa edəndə uşaqlar da həzz alırlar, ürəklə müşahidə edirlər sizlərə. Məşqlərimiz o qədər şirin keçdi ki. Çox böyük təəssüf hissi ilə deyirəm ki, növbə gəlib çatdı sonuncu, beşinci mahnıya. Xalq mahnısı evlərinin dalı qaya və getmə dayan sözləri İskəndər Coşğunun, musiqisi Hacı Xanməmmədovun. Gəlin sujeti bərabər izləyək, sonra isə canlı duetə baxaq. İştirakçılarımızın müraciət etdiyi növbəti seçim isə xalq və bəstəkar mahnısı üzərində qurulub. Evlərinin dalı qaya, Lalə Məmmədova, İzzət Bağırov, Elnur Zeynalovun ən yaxşı ifalarından olub. Daha çox Gülağa Məmmədovun repertuarında sevilən Getmə, Getmə dalıca bəstəsinin musiqisi Hacı Xan Məmmədov, sözləri isə İskəndər Coşquna aiddir. Getmə, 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 dayan, yandım. Ay aman, sənin dəlim qız yandırdın. Qızğın keçən məşqin ən yaxşı görüntülərini təqdim edirik. Arada bir muğam da, muğam parçası ifa elədi. Yəni burada mehmanın istedadı görsəndi ki, mehman tək bəstəkar mahnılar oxumur, həm xalq mahnıları, həm də muğamımızı mükəmməl, gözəl xırdalıqlarla, gözəl ifa ilə ürəyində qoyur. Səs də gözəl baxı. Şur muğamı oxuduq, o da bir başqa bir rəng verdi mahnıya, çox gözəl alındı, həqiqətən də. Mahnı seçimlərimiz də öz yerində idi hamısı. Ancaq mənim ürəyimə yatan daha nə gəlməz oldu. Tamaşaçıları intizarda saxlamadan qiyməti onların ixtiyarına buraxırıq. Su gelere yakar gidere, turnalara katar gidere, bu dünya bu dünya bir pencereler, her gelen bakar gider. Bu dünya bir pencereler, her gelen bakar gider.
evlerinin dalgaya, evlerinin dalgaya, kaya dayan baharlar ayan, kaya dayan baharlar ayan. Sensiz geçen günlerim ya, sensiz geçen günlerim ya, gelmez hiçbir zaman sana, gelmez hiçbir zaman sana. Baba görmüşüm, sevmişim, isterim seni elimde çalar. Görmüşüm, sevmişim, isterim seni elimde çalar. Görmüşüm, sevmişim, isterim seni elimde çalar. Sevmişim, sevmişim, isterim seni, dinle sen nalesini, gör kocaman tar ne değil. Dinle sen nalesini, gör kocaman tar ne değil. Yetti destgahı muğama, ulu serdar ne değil. Mühteşem heykel uzatmış bu musiki alemine. Muhteşem heykel uzatmış bu musiki alemine. Bu büyük abidenin seyrine mimar ne değil. Baş koyup sineye gemle dil açıp sar simi. Her bemin üstte göre ehde vefadar ne deyin. Ay çaban isterim görem, dedin ki olmaz olmasın. Ay çaban isterim görem, dedin ki olmaz olmasın. Nalar ki dilbera sende bu olmaz olmasın. Çemende çemende ver bir gül teki, tenim değil ticarene. Odur ki kömürün ışığı edip sokma hanalere. Yanıklı köllümün güzel lebünden ihtiyacım. Ey derdin ne latsın, bilip bilsin elacım. Sızıldayanlar içinden, sızıldayanlar içinden. Nevaya gelmiş bir hacı var, dedim dedi ki hacıya değil. Bedavaz olmasın nur ki dilbera sende, bu olmaz olmaz olmasın ay tanıya ben.
kurban canım gözüm sene, ay yarım gözüm sene. Kurban canım gözüm sene, ay gülüm gözüm sene. Yoksa değdi sözüm sene, ay yarım sözüm sene. Yoksa değdi sözüm sene, ay yarım sözüm sene. Gitme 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 dayan yandım ayama. Senin işkilerini öldürdü inan. Gitme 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 dayan yandım ayama. Sen eşkin beni ay göz öldürdün ay. Can dedim ki can diye sana gülüm can diye sen. Can dedim ki can diye sana gülüm can diye sen. Demedim ki diye sana gülüm diye sen. Demedim ki diye sana gülüm diye sen. Gitme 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 dayan yandım ayama. Senin işin beni ay kız öldürdü ima. Gitme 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 yandım ayama. Senin eşkin beni ay göz öldürdü ima. Gitme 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 dayan yandım ayama. Senin eşkin beni ay göz öldürdü ima. Gitme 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 dayan yandım ayama. Senin eşkin beni ay göz öldürdü ima. Mehman çok sağ ol Gülyaz Hanım, teşekkür ederim size. Bu kadar insanların mehman sevgisini, rəğbətini kazanmışsan, bunu özün kazanmışsan, istedadınla kazanmışsan, ürəyinle kazanmışsan. Biz mehmanın hayat hikayesi hakkında çekilişine bakanda, ben orada gördüm ki, mehmanın anası biraz kövrəldi, hatta ağladı da, düzdür mehman. Bax, ben üzümü tutup senin anana demek istedim ki, heç vaxt kövrəlməsin, ağlamasın. Çünkü sen ailənə, valideynlərinə gönderilen bir hediyesin. Fark edemeli bir evlattır. Hakikaten. Ben seni uğurlar arzulayım. Elim olsun ki duyumuyla. Elim bir hacı babamış yemin olsun ki sana. Gülyaz Hanım, siz de çok sağ olun. Eziyetiniz çok idi. Hoş oldu. Hakikaten mehman oldu. Onun için sesini hemşe, hakikaten heyranlıkla, durgunlukla, gerçekten. Çünkü hemşe deyirim, ne güzel oxuyur bu mehman. Tedbirlerde çok birce rastlaşırdık. Gülyanlıkla çok duyetler olur ki. Ve bu güzel kollektivimizle, güzel ansamblarla, böyük əziyyətləri var. Allah can sağlığı versin hamısına, hamısı güzel sənətkarlar. Müqar müəllim, hamınıza teşekkür ederim. Var olasınız. Çok sağ olun. Vaqif müəllim. Eşk olsun bu vahiyyə. Mən de teşekkür ederim. Vaqif müəllim, Gülyana xanıma, musiqiçi yoldaşlarımıza. Müqar müəllimə, Mahir müəllimə teşekkür ederim. Çok sağ olun. Vaqif müəllim. Bu vahiyyə eşk olsun. Teşekkür ederim. Çok sağ olun Vaqif. Tamamlı. Çok sağ olun ki siz de sözümüzü yere salmayıp, davetimizi kabul edip, verilişimize teşrif buyurdunuz. Aziz musikçiler, size de teşekkürümü bildiririm. Eziyet çektiniz. Duetlerimiz bitti. Verilişimizin vaxtı da bitti. Növbe gelip çatdı sağollaşmağa. Deyirlər, başkasının hayatından ders almağa bacaran insan dünyada en hoşbaxt insandır. Bugün burada gördükleriniz ise əsl hayatın özüydü, aziz tamaşaçılar. Yeni verilişdə yeni hayatlarla tanış olmak ümidiyle bugünlük sizden ayrılıram. Görüşürüz.